Ramin Göysaylı. O da gelsin ben de sen. Buyur kardeş. Her yerinize salamlayır ama size iyi işte. Burada yerleşen konakları. Ben ilk önce Rasid'i tebrik ediyorum. Sonra Valiyenler'i tebrik ediyorum. Çünkü bu günü gözleyen tehdit Rasid yok. Valiyenler de olup. Bir daha mecliste olan konakların her birini salamlayıram. Ve istiyorum hele zahmet olan ata hakkında, yani bir ata şehriyle başlayayım. Sonra ardından iki musibini meyhana. Ata müqəddəsdir, bu var Quranda. İncimirdin məni, döyüb Quranda. Mən qız istəyəndə, ailə Quranda. Görəsən, nə hisslər keçirdi vatan. Toyuma çağırıb yoldaşlarını, bütün bacılarını, qardaşlarını, gizlədib hamıdan göz yaşlarını, bəlkə də qəlbini içirdi vatan. Görəsən, nə hisslər keçirdi vatan. Bu çox qəribədir. Bu çox qəribədir. İllər ötürüb, çiyninə atalıq yükün götürüb, özcənin qızını gəlin gətirib, öz doğma qızını köçürdü vatan. Görəsən, nə hisslər keçirdi vatan. Öz oğlum dünyaya açırdı gözün, bax, onda dərk etdim mən ata sözüm. Əziyyət çəkib, əziyyət çəkib, pul qazanıb özün, bizi böyütmək üçün keçildi vatan. Bizi böyütmək üçün keçildi vatan. Bilirəm, bilirəm nə hisslər keçirdi vatan. Bütün valideynləri Allah can sağlığı versin, dünyasını dəyişənləri Allah rəhmət eləsin. Xahiş edirəm, valideynlərin şərəfinə gürültülü bir alqış gəlsin. Əl çalan əlləriniz var olsun. Sen ne istersense gel iste, iste, iste gözlerim üstte. Eşkim beni etse de hastaya son nefeste bilmeyi hoştur. Eşkim beni etse de hastaya son nefeste bilmeyi hoştur. Sensiz bir gün yaşamağa değmez, seninle her gün ölmek hoştur. Olmasa derdim hoşbaxt olaram, olsa da sende ölmek hoştur. Sensiz bir gün yaşamağa değmez, seninle her gün ölmek hoştur. Olmasa derdim hoşbaxt olaram, olsa da sende ölmek hoştur. Xətrimə dəymə, gülüşlərimlə girdin rəymə. Göz yaşımla xətrimə dəymə, gülüşlərimlə girdin rəymə.